2026-cı ilin əvvəlindən etibarən Rusiya turizm məqsədi ilə daxil olan əcnəbi vətəndaşların sayında əhəmiyyətli artım qeydə alınıbdır. Rusiya Daxili İşlər Nazirliyi nəzdində fəaliyyət göstərən Miqrasiya xidməti bildirib ki, miqrasiya uçotuna alınan turistlərin sayı 25-ci ilin eyni dövrü ilə müqayisədə 33%-dən çoxdur. Qurumun məlumatına görə ən çox xarici turist Moskva, Sankt-Peterburq, həmçinin Murmansk vilayəti, Irkutsk vilayəti və Primorsk diyarı ərazilərində miqrasiya uçotuna alınıbdır. Nazirlik bir daha xatırladır ki, yaşayış yeri üzrə miqrasiya uçotu bildiriş xarakteri daşıyır və hər bir qəbul edən tərəf əcnəbi vətəndaşın yerləşdirilməsi barədə daxili işlər orqanlarına vaxtında məlumat verməlidir. Qüvvədə olan qaydalara əsasən mehmanxanalar və digər yerləşdirilmə vasitələri əcnəbi vətəndaşların gəlişi barədə məlumatları onların gəldiyi gündən sonraki bir iş günü ərzində, ölkəni tərk etmələri barədə məlumatları isə çıxış günündən sonraki iş gününün saat 12:00-dək müvafiq orqanlara təqdim etməlidir. Qurum qeyd edib ki, bu tələblərə əməl olunması bütün qəbul edən tərəflər üçün məcburidir.